Az öncə Prezident İlham Əliyevin Füzuli və Cəbrayıl rayonunun daha 7 kəndinin azad edilməsi xəbərini paylaşmışdı. Bunun ardınca İlham Əliyev daha 2 şad xəbəri xalqımızla bölüşüb. Bu xəbərlərdən biri Zəncilanın daha 13 kəndinin azad edilməsi xəbəridir. Kəndlərin adları bunlardır. Kolluquşlaq, Malatkeşin, Kənd Zəncilan, Genlik, Vəliqulubəyli, Qaradərə, Çöpədərə, Tatar, Tiri, Əmirxanlı, Qaraqulu, Bartaz və Dəlləşli kəndləridir. İkinci şad xəbər isə Prezident İlham Əliyev Ağbənd qəsəbəsinin tam azad edildikdən sonra İranla dövlət sərhədimizin tam bərpa edilməsi münasibətilə Azərbaycan və İran xalqlarını təbrik edib. Yaşasın Azərbaycan dövləti!